Hörmətli tamaşaçılar, Ağdam rayonunun Şelli kəndindəyik. Məşhur Şelli narı məhz bu torpaqlarda, bu ərazidə yetişdirilir. İndi biz sizə məşhur Şelli narının yetişdirdiyi bağları göstərəcəyik ki, bax bu ərazilərdə Şelli narı yetişdirilir. İndi siz nar ağaçlarını görürsünüz. Artıq nar ağaçları çiçəkləyibdi, gözəl bar verəcəkdi, bol məhsul götürüləcəkdi. Əraziyə böyük bir lövhə vurulub. Lövhədə də bildirilir ki, bu bağlardan əldə edilən gəlirin bir hissəsi yaşat fonduna iyanə edilir. İndi hörmətli tamaşaçılar, siz nar bağlarını görürsünüz ki, böyük bir ərazinin, bəlkə də 100 hektarlarla ərazini əhatə edən nar bağında artıq ağaclar çiçək açıbdı, çiçəkləmə dövrünü yaşayır. Ötən ildə buradan xeyli məhsul əldə edildi. Bu ildə bol məhsul əldə ediləcəyi gözlənilir. Qeyd edim ki, əldə edilən məhsulun gəlirindən yaşant fonduna da iyanə edilir ki, hansı ki, o iyanələr hesabı ilə işğaldan azad olunmuş ərazilərimizdə tikinti, quruculuq işləri aparılır. İndi operatordan xahiş edirəm ki, bu bağları bir daha sizə göstərsin ki, baxın, hörmətli tamaşaçılar, bax, məhz məşhur Şelli narı bu torpaqda, bu ərazilərdə yetişdirilir.